Amerika Birləşmiş Ştatları dövlət katibi Antony Blinkenin yaxın şərq turunda məqsədi İsrail-Həmas münaqişəsinə son verilməsi və İsrailli girovların azad edilməsi üçün göstərilən diplomatik səylərə təkan verməkdir. Blinkenin ilk dayanacağı İsraildir. Bazar ertəsi onun baş nazir Benyamin Netanyahu ilə görüşü planlaşdırılır. ABŞ, Qətər və Misirin vasitəçiliyi ilə Dohada aparılan danışıqların da gələn həftə davam etdiriləcəyi gözlənilir. Netanyahunun ofisindən verilən məlumata görə, İsrail Amerikanın yenilənmiş təklifinin Təl-Əviv üçün məqbul sayılan komponentlərə əsasında razılığın əldə olunacağına ümid edir. İsrail ordusu bu arada Qəzza zolağında 40 hədəfin vurulması barədə məlumat yayıb. Anklavın mərkəzində yerləşən Əl-Zəvayda rayonunun bombalanması nəticəsində ölənlərin sayı 17 nəfərə çatıb. Yaralılar Deir Əl-Bəla şəhərindəki xəstəxanaya aparılıblar. Həmassa Qəzza şəhərinin cənubunda bir neçə İsrail əsgərinin öldürüldüyünü və yaralandığını bildirib. Qəzzanın səhiyyə müəssisələrindən verilən məlumata görə, son 48 saatda anklavda 69 fələstinli həlak olub, 136 nəfər yaralanıb. Beləliklə, ötən ilin oktyabrından bəri itkilərin sayı 40.074, yaralıların sayı 92.537 nəfərə çatıb. İordan çayının qərb sahilində də vəziyyət gərgin olaraq qalır. Bugün səhər İsrailin hərbi komandanlığı və Şinbet Təhlükəsizlik Agentliyi Cenin şəhərindəki birgə keçirdikləri əməliyyat barədə məlumat yayıblar. Əməliyyat zamanı Həmasın iki yüksək rütbəli üzvünün öldürüldüyü bildirilib. Fələstin mənbələri də bu xəbəri təsdiqləyib. Ümumiyyətlə, Qəzza müharibəsi başlayandan bəri İordan çayının qərb sahilində və Qüdsdə 620 fələstinli, 30 İsrailli həlak olub. İsrailin itkiləri arasında həm əsgərlər, həm də mülki şəxslər var. Bu arada İsraildə hökumət əleyhinə etirazlar səngimir. Ötən gün Təl-Əvivdə keçirilən etiraz aksiyasında dərhal atəşkəs elan olunması və girovların azad edilməsi tələb olunub. Zümrüt Hüseynova, Fidan Eldarova, ATV Xəbər.